Azad Azərbaycanda ATV xəbərə baxırsınız. Koronavirus infeksiyasına qarşı preventiv addımlar atılması və mübarizə tədbirlərinin gücləndirilməsi məqsədilə Prezident İlham Əliyevin fərmanı ilə yaradılmış koronavirusla mübarizəyə dəstək fonduna iyanələr ayrılmaqda davam edir. Azərlotariya Açıq Səhmdar Cəmiyyəti irəli sürülən təşəbbüsə qoşularaq koronavirusla mübarizəyə dəstək fonduna 200 min manat ayırıb. Bundan başqa Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyinin əməkdaşları fondun hesabına 104.445 manat, İslam Əməkdaşlığı Təşkilatı Gənclər Forumunun Bakıda yerləşən Avrasiya üzrə regional mərkəzinin əməkdaşları 3.000 manat, Səhiyyə Nazirliyi 2 nömrəli Bakı Baza Tibb Kolleci 25.000 manat, Azərbaycan Ağsaqqallar Şurası 50.000 manat, Naxçıvan Muxtar Respublikası Dövlət Televiziya və Radio Verilişləri Komitəsi 7.700 manat iyanə köçürüb.